kanala abone olmağı ve bildirişler açmağı unutma. Ben karpuzum. Sen de tar karpuz oldun ya. Ben çünkü coolum. Aaaa, amık avokado. Ala götüne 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 götüne. Oh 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 oh. Aaaa, senin amık karpuz yemeği vaxtı geldi, yay bile. Avokado, sen vabşi food değilsin. Azerbaycanlı yemeklerin oyunu ha. Adım canam. Badım can, gel bile. Aha, badım canı gördüm. Oh. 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 Gel bile, badım can bile. Serverde badım can. Rol alandı mən. Haradasın? Aha, gördüm. Ay bile, çolağam. Oy. Oh. Öyle de. Gel bile. Gel bura. Ay. Hayda ses. Uyum yukarıda ikonda da naparır. Aa. Ha, öldüm. Herkese salam. Kim oynuyor bizle bugün? Badımcan, karpuz ve brokoli. Yok şey. Avokado. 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 Çok eskini atık değil çünkü biraz brokoli oldu. Ha, oynadığımız oyunun adı ise Crazy Foods'du. Bizim Azerbaycanlı oyun studiyasının yazdığı anormal oyunlar kategoriyasına daxil Battle Royale. Aa, ben kim vurur? Aa, Sniper Septem vurur sen. Sniper avokado. Gizlenene bak, gizlenene bak orada. Ciddi ciddi. Gizlenmirəm ha. Görmürəm sadece. Ha, birbirimize. Karpuz, karpuz. Aa! Kim hardan? Gel daha karpuz. Geri gel. Neçə faizin var ha? Bilmirəm. Ha, təxmini də gözə yarı. Moteliyə. Motal peyniri var ha burada. Aa, səs eşitdim. Badım zana bak. Gəlin ha, gəlin alkohol zonasına gəlin. Gəlin alkohol tərəfdə görüşək. Geri gel. Viskilərin altında gözləyirəm sizi. Aaa, badımcanı nifrət edirəm. Gel bura bilet, yiyemirəm bu badımcan yeməyini. Gel bura, gel bura, gel bura amıq. Sən nətər ölmədin hə? Ay nətər sən ölmədin, badımcana bax ya. Psycho, psycho, arkana bak, arkandayım, arkandayım. Eşşək boydadır, bilet gürləliyirəm ölmür. Maga bak, iki dəfə, iki nəfər öldür be. Mən kulam. Cındır qarpız. Deyim sanki o birinci yer. Orada niye? Neçə canın qaldı? Maraqlı olsun deyə. Neçə can ne? Bir dənə adam öldürmüşəm. O cındır qarpız orada deyə. Cındır qarpıza bax. Qaçdı gizləndi bilə karapkan arxasına. Öl bilə, öl bilə, öl bilə. Hə, bozdur, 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 bozdur. Cındır qarpıza bax. Qarpız qırığı. Qarpız qırığı bilə. Gedə ona hücum eləyə. Gedə. Gedə. Qarpız əməliyyatı. Gedə. Qarp. Dərərə. Gəl, gəl. Eləmə, eləmə. Hə, yaxşı, tiz, tiz, tiz. Hanı qarpız? Cındır qarpız, bura, gəl, bura, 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 bura. Bölüm görür müsün lan? Neçə faizin qaldı? Çünki özümü Psycho-ya saxlayıram, bilet. Ama Psycho özünü sənə saxlamışdı. Qarpıza bak, bir dənə əsəbidir buna bak. Yoxsa biz də əsəbiyik. Şey, mənim arxama baxın. Ooo, double kill. Double kill. Allah, double kill nədir? Xeyr, mən öldürmədim o əxkini. Bilet, baxın ya, karpuz. Ay bre, kişi sıkıştırım. Magam. Karpuz ameliyatı. Ya karpuz, karpuza tecavüz bile. Net. Ölsene. Karpuza bak ya, üç bıçak götünle bilet. Koymak da olmur. Xiyar bilet, üç bıçaktı. Bilmirsen harasına koyasan. Pardon. Pardon. Vurma. Karpuz ameliyatı.
Qarpız əməliyyatı deyib hər dəfə badımcanını doluyursan məni. Qarpız əməliyyatı yox belə. Badımcan çox şey oldu. Təntidim də. Bu arada sən badımcanını doluyursan. Septemin bir dənə qozu var da ortada. Allah Painter'in ağlı yadıma çıxdı. 5 dənə. 5 dənə yox, 3 dənə. 3 dənə. Cındıra bax, badım mən həmişə bilirdim badımdan badımcanlar cındırdı bilə. Ona görə yemirdim heç vaxt. Gəl. Oy bilə. Gəl deyirdin, gəldim. Gördüyünüzü qatıram bu ixtiyarı qaldı. Kömək elədi, kömək elədi xiyarın yanında elə, özü xiyar deyiləm, avokadoyam bilə. Oldu. Xiyar sən ölmürsən ha, ölümsüzsən sən. Cındır qarpıza bax. Qarpız əməliyyatı, qarpız əməliyyatı. Öl, öl, qarpız özləsini öldürdü. Aa, boyunda xiyar var, bir dənə sual verin. Boyunda xiyar var. Xiyar modeli varsa boyun 100 baldan 101 bal verirəm. Deyəm, bu xiyar, burada xiyar varsa. Bir dəqiqə, niyə makdiyodur? Yeməklər hamısı əsəbidir. Görəsən bunlar nə əsəb eləyib. Va bir şey deyim sənə, bu oyunda daha maraqlı bir şey nə eləyərdi? Şeydir, insanlara əlavə eləyərdilər. Yeməklər insanları öldürsün. Can getdi. Yox, hayır, kənara da vurur ha. Qırmızı olan yerdən can gedir. Tərpənmə. Bax, sən kənarlı vururam. Can getdi. Yox. Gedmədi. Vəzifəndir səndə. Ay. Ay. Papağından can gedir, getmir. Hə. Gedir indi. Gedir, gedir. Hə. Sən də gedir bir dəqiqə. Aha. Bu nə tər? Yox! Yox, Allah bu nə oyuna baxın ya. Doğulan kimi bu siyarın əlinə verdi, qarpızın əlinə verdi məni. Bu nə? Xiyar mənim ürəyim götümdədir, mənim götümdən güllə dəyəndi ölürəm. Nətər vurur, xiyara baxa ya, oyun qutarıb.